İnşallah bütün bu torpaqlar hamısı azad olacaq. Heç bir problem yox. Yəqin ki, bilirsin, dünən Sıragün prezident çox sərt çıxış eləmişdi və öz çıxışında bir mənalı dedi ki, biz heç bir güzəştə gedəmirik, axar adamlara. Amma deyim ki, gəlin belə eləyək ki, bu müharibəni o bizim nəvələrimizə, uşaqlarımıza saxlamaq. İnşallah çox məsələləri həll edəcək. Çox sağ olun, çox sağ olun. Ürəyi bizimlə bir döyülür və bir iki bu iş tezliklə yerinə yetirir. Belə də olacaq. Dövlət də, millət də. Amma onlar da bilirlər ki, onlar ki, sevinç, onlar ki, bu azadlıq əsl mənada his getirir. Bunu da biliyorlar. Sizə can sağlığı, həqiqətlər arzulayır. Allah eləsin ki, ərində qeyd eləyək bu bayramı. Sağ olun. Sağ olun. SSV daxil edilən kimi silahları yaranırsa onları da yığışdıracaq, dəyişəcəyik. Ondan sonra burada gözləyəcəyik. Maşınlardan ərazi bir istiqamətə bələdçilərlə bir yerdə göndərəcəyik. İnşallah. Yəni sizin artıq dövrünüz başladı. İnşallah ki, belə deyək, sağ-salamat, qələbə ilə, yəni bir yerlik, davam edəcəyik. Yaxşı, uğurlu gedir. İçimizdə, bax mənim 52 yaşım var. Mən 3 dəfə müraciət elədim. Səfərbərliyə, Müdafiə Nazirliyinə öz voyenkomatına götürmədilər bizi. Dedilər, qardaş, sənin yaşın keçib, 52 yaşlı, 3-cü qrup yaşlısan, sən yaramırsan bizim işimizə. Amma mən yalvardım. Nə dedim? Dedim, qardaş, mənim evlatlarım orada vuruşur. Kürəkən. Üzr istəyirəm, balaların toyunda sağ olun. Netkiniz biraz bozuk. Bak bu bayraqdır, bizim bayrağımızdır. Mən komandir sənə verirəm inşallah. İşgal olunmuş ən vacib yerlərdə bak bunu açar. Amin inşallah. Amin. İnşallah. Açın, yani şekillerinizi çeker, açın bu bayrağı. Ama etmiş. İnşallah. Şuşada bizi görüşeceğiz. İnşallah. Bu bayrağı növbət dəfə Şuşada da alır. İnşallah qələbə bizim evdə. İnşallah Qarabağ Şuşada dalğalandıracaq o bayrağı. O bayrağı biz doğruldacaq. Tez elə. Ben buradan evime salamlar gönderilen bütün anama, bacıma, kardeşlere, olanlara can sağlığı, inşallah komşularıma salamlar gönderirim. Narahat olmasınlar, qələbə bizimdir, qələbə bizimdir. Amin inşallah. Mən də hər kəsə salam. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan ordusu, yaşasın prezidentimiz. Amin. Sağ ol. Mən də Mişdiranın Qızılkənd kəndindənəm. Rəşad Amləğəm, Qarabağ Qartalda. Arxadaqlara deyirəm ki, gözünüz yolda qalmasın. İnşallah qısa müddətdə bayrağımızı Şuşada dalğalandıracaq. Narahat olmayın, salamatçılıqdır. Mən şəhərindən cəmaatına hamısı salam deyirəm. Allah Allah razı olsun. Burada deyək, məqsədimiz bütün torpaqlarımızı azad eləyək, uca bayrağımızı, müqəddəs bayrağımızı Şuşa şəhərinə, Xankəndi şəhərinə, burada ucaldaq və qayıdaq sağ-salamat öz evimizə, obamıza. İnşallah qələbə bizimlədir. İnşallah. La ilahe illallah. Qarabağ Azərbaycandır. Allahu Ekber. Qarabağ Azərbaycandır. İnşallah tezliğiyle bir qələbə çalarıq. İnşallah, inşallah, inşallah. Bakı yaşasın Azərbaycan, Qarabağ Azərbaycan. Əliyev Xalid. Sağ ol qardaş. İnşallah Qarabağ gəlib çəkərsən. İnşallah Qarabağ. Qarabağ, Şuşa, Laçın. Yaşasın Turan ordusu. İnşallah. İnşallah. Naxçıvan uşaqlarına eşq olsun. Hamıya salam. Eşq olsun. Füzuli, Beyləqan, Daşqın uşaqları, eşq olsun. Eşq olsun Azərbaycan ordusuna. Azərbaycan ordusu. Ağdam, Şəki, Şamaxı, Bütün Qarabağ bizimdir. Lənkəran, Astara, eşq olsun. Eşq olsun Naxçıvan uşaqlarına. Qarabağ Azərbaycandır. Sən də. Əsasda bu qəhrəmanı ilk kez mən olmuşam. Fəxr edirəm mən şəxsən Qarabağ torpaq. O gün olsun ki, Şuşanı da alaq. Hələ imkan olsa prezidentimizin o belə yumruğu var ha. Onu o biri tərəfə də vuraq. İnşallah vuracaq. İki qovan kimi qovacaq onları. Eşq olsun. Azərbaycan olsun. İnşallah qələbəni Qarabağda qeyd edəcəyik. İnşallah. Qarabağ Azərbaycandır. Bizi bərifdir. Uğur gözdə gəlirik. Cəngavərlər, bax Füzuli cəngavərlər. Qələbə xəbəri ilə qayıdacağıq. Eşq olsun Azərbaycan ordusuna. Eşq olsun. Qələbə bizimlədir. Ya Hüseyn. Sağ olsun cənab prezidentimiz və ordumuz. La ilahə illallah. Ürək sözlərim, İnşallah hər şey yaxşı olacaq. ürək sözlərim odur ki, axır nöqtə Şuşadır. Cənab prezidentin əmri yerinə yetirmədən heç kim geri qayıtmaz. Amin. Şuşa, hamısı bizimdir. Yaşasın Azərbaycan. Yaşasın Azərbaycan Respublikası. Qarabağ Azərbaycandır. Nə qədər lazımdır götürəcəyik. Biz haqq yolundayıq inşallah. Geri yol yoxdur. Hamısı bərpa olunmalıdır. Geri yol yoxdur. Sərhəd qoşunlarımız öz torpaqlarımızın ətrafında düzülməlidir. Komutanımız. Birinci Qarabağ müharibəsində olmuşam. 16 yaşındayım. Bir də ikinci Qarabağ müharibəsi. Gəlin bura görüm, gəlin bura görüm. Belə bir kollektiv hamımız gəlin bəri görüm ya. Hə. Bu beyləqanlardır, qruplardır. Beyləqan düzülür, Beyləqan deyil. Allaha şükür, yox, Beyləqan tək Füzuli. Azərbaycan. Azərbaycan torpağının uğrunda canımızdan, qanımızdan keçməyə hazırıq. İnşallah torpaqlarımızı azad eləyəcəyik. Möhtərəm, hörmətli prezidentimiz Ali Baş Komandanın qüvvəsində hər bir şeyi tam yerinə yetirəcəyik. Vətən Bizim sağ olsun. Azərbaycan Ali Baş Komandanı saldar əsgərdir. Sağ olun, sağ olun. Təşəkkür ederim. Qarabağ prezidentimizdən fəxr edirik. İnşallah Qarabağda, Şuşada Allahın izni ilə. Siz də çox sağ olun. Canımız qurban. Siz də çox sağ olun. Evet, siz də əziyyət çəkirsiniz. Siz də bizim döyüş yoldaşımızsınız. Siz də bizim yanımızdasınız. Allah qorusun. Sizə də minnətdarıq. Fırlanacaq, fırlanacaq. Qələbə sevinci günü. Fırlanacaq. İnşallah Qarabağın azadlığı təmin eləyəcək inşallah. Az qalıb bizə. Salih! Zəfər bizləndir. Amin. Amin. İnşallah tezliklə Şuşada. Tezliklə. Qələbə bizimlədir. Allah qoysa hamısı Qarabağ torpaqlarını bir-birə İnşallah bu dəstəylə biz bu gün yola çıxırıq. İnşallah. Gün o gün olsun xeyir xəbərlə gələcəyik. Bayraq hara lazımdır asılacaq. Öpüb bayrağımızı asacağıq həmən yerə. Erməniləri iti qovan kimi qovacağıq. İnşallah, inşallah. Baş komandanımız əmr verdiyi əmr kimi iti qovan kimi qovacağıq. Amin. Fəxrimizsiniz, fəxrimizsiniz. Allah kömək olsun. Qazilər. Naxçıvandan gəlmiş. Naxçıvandan gəlmiş. Dağıdacaq. İnşallah. Heç birinin göz yaşına baxmayacaq. Zamanında bizim də göz yaşımıza baxmayacaq. Qarabağ Azərbaycan. Qarabağ Azərbaycan. Yaşasın Azərbaycan xalqı. Yaşasın Azərbaycan ordusu. Yaşasın Azərbaycan. Laçından Qarabağ Azərbaycan. Onlardan qisasmalı. Bizim alınmış rayonlarda bayraq sancılıb. İnşallah bu bayrağı da o biri Şuşada, Laçında taxacağıq inşallah. İnşallah. Allah canımıza dəyməsin. Zəfər bizdəndir. Zəfərimizi qoruyaq. Ya Allah, Bismillah, Allahu Ekber. Allah Ekber. Allah sizləri qorusun. Allahın izni ilə Qarabağda, Şuşada, Şuşada, Şuşada. Allahın izni ilə. Mən deyirəm hələ Meğriyə Belə Naxçıvanlıyıq, gəlmişik bir dənə. Buradan da kəsə çıxarıb Naxçıvana da yəni. Meğriyə, Meğriyə. Kəsə Naxçıvan. Allahın izni ilə. Allahın izni ilə Şuşadayıq. Allah kömək olsun.